Dünən axşam saatlarında yağan güclü leysan yağışları Şamaxı sakinlərinə çətin anlar yaşadıb. Rayon elektrik enerjisinin verilməsində fasilələr yaranıb. Magistral yolları su basıb. Sel suları iri çay daşlarını yuyaraq magistral yola töküb. Nəticədə sürücülərin gediş-gəlişi çətinləşib. Şamaxının Küraraz qəsəbəsində yaşayan Qurbanov Novruza məxsus evi də su basıb. Həyətin hasar uçub. Əkilən bostan bitkilərini isə sel yuyub aparıb. Qurbanov Novruzun dediyinə görə hər dəfə güclü yağış yağanda çətinliklə üzləşir. Buna səbəb isə evinin çökəkdə yerləşməsi və kanalizasiya sisteminin olmamasıdır. Bu ikinci kərədir, öyü su basıb. Bostana baxın, bostanda bir dənə dərhalı yoxdur. 25 manatlıq ştil almışam, o ştildən biri yoxdur. Suyun içində üzürük. Həyət bacamı da əkin etmişdim. Əkinim də belə getdi, toğducam da belə getdi. Da, buna nə deyələr? Bax, burayı təzə örmüşdüm. Yenə sel aparıb gedir. Mən nətər edeyim, nə cür edeyim?